Hər vaxtınız xeyir. Əziz və hörmətli Azərbaycan xalqı, mənim sizə bir sualım var. Aldığım məlumata görə mən gecə yatmışdım, oyanıb bu məlumatı alandan sonra e, e, yəni heç bir rəsmi qaydada özümü hazırlamadan sizə müraciət eləyirəm. Mənim aldığım məlumata görə bizim xüsusi təyinatlıların başçılarından biri olan çox igid qorxmaz generalimiz Mayis Mayis Palxudarov general Mayis Palxudarov er, yaralanaraq Ermənlərə əsir düşüb. Bu da ə, mən 100% bilirəm ki, bu növbəti satqınlıqdır. Biz ə, İlham Əliyevdən və Nəcmetdin Sadıqovdan cavab istəməli deyilir. Ba adamları tutub qüllələmək lazımdır. Nə qədər ki bu xainlər hakimiyyətdədir. Azərbaycan xalqı heç vaxt ommayacaq. Bunu generaldə əsir düşür, yaralanıb əsir düşür bu özü xüsusi təyinatların generali. Bu bu nə deməkdir? Mais Parluxov bizim çox belə ürəkli gənc generallarımızın biri idi. Bunun əsir düşməyi sözsüz ki, bunu yenə də satıblar yerini, koordinatlarını və s. yarəni. Bunu arxadan vuruqlar yoxsa öndən vuruqlar bunu da heç kəs bilmir. Bu halda ümmetlə məlumat deyilmir. Mən e, e, Azərbaycan xalqından tələb eləyirəm ki, eləcə də Azərbaycan dövlətindən, eləcə də Türkiyədən çünki Türkiyə bu işlə maraqlansın. Bizim e, general e, Qala Təhkimovun daxırına çıxdılar. Türkçi general olduğuna görə eləcə də bu Mayis Parxudarov Türkçi generalların biridir. Nə üçün general? Şəhk şey, döyüşdə əsir düşür. Özdəki müdafiə döyüşündə yox, hücum döyüşündə. Ondan öndə çox hələ dəstələr olub. Bu bunun yaralanması və əsir düşməyi çox ə, qaranlıqdır. Mən xahiş edirəm nəinki Azərbaycan xalqı eyni zamanda Türkiyə ə, xüsusi xidmət orqanları bununla maraqlansın. Bu satqınlıq Azərbaycan ordusunda davam edirsə Azərbaycan hansı qələbədən çörpət eləyə bilər. Ə, satqınlıq İlham Əliyevdən və ə, onun çıxart çıxartmadığı arvad tərəfdən qohum olan Nəcmiəddin Sadıqovdan və digər 1-2 generalımız var. Onlardan da açılıdı, böyük Çinni. Bu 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 hara gedir bu naxtı? Mən xahiş edirəm bu halda təcili Türkya tərəfindən də xüsusi xidmət orqanları bu işə maraqlanmalıdır. Bizim satqın, oğrubaşı, sülalı hakimiyyətindən qəhrəmanlıq gözləməyin. Bu satqındır və öz millətini satacaqdır döyüşən oğullarını bir-bir axrına çıxıb məhv eləyir. Bununla maraqlanan məxçə də tökən yəni xüsusi xidmət orqanlarından istəyirəm nəyə görə bunu məhəsriyə salıb bayaq vurub atıblar ermənləri ermənlər gəlib götürsün. Bunu mütləq görüm mə lazım. Bu çox igid bir general idi, çox hazırlıqlı, xüsusi xidmət dəstələrinin başında duran ən igid generalımızın biri idi vəni zamanda türkçə general idi bunu mütləq öyr öyrənin sağol